sözü. Vatandaş Əməkli Partiyasının sədri, sənətkar kimi, şair kimi, ziyalı kimi, əziz qardaşımız, dostumuz və bayaqların sağlığına, hərəfə layiq aldığımız yeni meydanımız varlığına bilgiyim. Və Əmir bəy, ədalət naminə deməliyəm ki, mən Əmir bəz bəyin tələbələrindən biri deyiləm. Mən onun dostlarından biriyəm. Biz tamam ayrı müddətdə, ayrı yerlərdə yetişmiş adamlarıq. Və mənim özümün kifayət qədər tələbələrim var. Biz əgər istəyiriksə gələcəyimiz aydın olsun, işıqlı olsun, bəri başdan təməli düzgün qoymalıyıq, hər şeyi öz adı ilə adlandırmalıyıq. Və bu məclisdən də mən onu umuram. Türklərin tarixi çox şərəfli bir tarixdir. Xahiş edirəm, qulaq asmaz, deyən varsa qulaq asın. Türklərin tarixi çox şərəfli bir tarixdir. Və bu tarixin ən önəmli cəhəti ondan ibarətdir ki, türklər həmişə namusla, qeyrətlə, şərəflə, ləyaqətlə, halallıqla, düzlüklə qalib gəliblər. Bu gün Azərbaycanın sabahını düşünən bu adamlar, dostlar, qardaşlar bir məclisə yığışıblarsa, bunlar bacarmalıdırlar, özlərini o cəzarəti, o kişiliyi tapmalıdırlar ki, hər şey öz adı ilə desinlər, öz adı ilə adlandırsınlar. Əmir Fəz bəy mənim qardaşımdır, dostumdur. Bu gün onun ad günüdür. Bu gün Nəcəf bəyin də ad günüdür. Təəssüf ki, Nəcəf bəyin ad günü haqqında dəvətnamə mənə gəlib çatmayıb. Və burada mən özümü çox pis hiss elədim. Çünki Nəcəf bəyin də Əbül Fəz bəy qədər halal haqqı var, dəvətnamə ilə bu məclisə dəvət olunsun onun qonaqları. İkincisi, onu deyim ki, mən... Bu gün mənim əndi balaca qardaşım, qanun jurnalının redaktoru Şahbazın ad günüdür. Fikirləşdim, mən kimin ad gününə getməliyəm? Və gördüm ki, bizim hamımızın böyük qardaşımız əslində Əbül Fəz bəydir və şübhəsiz bu məclisə gəlmək lazımdır. Amma bu məclisdə mən öz yerimi görmək istəyirəm, bu məclisdə öz yerimdə oturmaq istəyirəm. Başqasının yerində oturmaq mənə ağır gəlir. Və mən şair kimi bəzən şairlər, hərəkatçı kimi hərəkatçılar qısqana-qısqana, deyək ki, ayrı bir yerə sıçdıqlarında mən bunu qəbul eləmək istəmirəm, məni bağışlayın və bu məclisdə bunu deməliyəm. Bütün imperatorluqları əxlaqsızlıq yıxıb və biz əxlaqımızla qalib gələ bilərik. Türklərin qədim tarixi haqqında bir əfsanə var, əfsanə yox olmuş bir şey var. Türklər İstanbula gələndə günlərin birində görürlər ki, bir uşaq evə gələndə görür yolun qırağında bir quzu otlayır, o məliyir. Onu qatır sürüsünə gətirir evə, evdə quzu məliyir, anası soruşur ki, bala, bu niyə məliyir quzu? Deyir ki, mən bunu yolda tutub gətirmişəm. Deyir ki, bəs onun anası indi onu axtarır, axı sən anasız qalsan darıxmazdın, deyir, darıxardın. Deyir, bizə özgə quzusu lazım deyir, sabah gedərsən, taparsan o sürünü, qaytararsan o quzunu anasının yanına, görərsən onun anası necə xoşbəxt olur, o da sən də xoşbəxt olacaqsın. O bir gün gedir uşaq, axtarır bütün İstanbulun ətrafını, gəzir və doğrudan da quzunun anasını tapır, qaytarır. Quzu anası ilə qovuşandan sonra görür ki, bunlar necə xoşbəxtdirlər. Onda uşaq özü də xoşbəxtcəsinə qayıdır evə və qayıdır o quzunu ötürür o həyətə, hansı ki o sürüdən ayrılıbmış. O həyət bir Rumlunun həyəti olur, bir Junarın həyəti olur. Rumlu tutur uşağı qapının ağzında, deyir ki, sən oğurluğa gəlmişsən bura. Deyir, mən Türkəm, oğurluğa gəlmərəm. Bəs niyə gəldin? Deyir, anam mənə bunu tapışmışdı, quzunu gətirib qaytarmışam. Onda Rumlu barmağını dişləyir və deyir ki, bir millət ki, bu cür halallıqla yaşayır, özgə sürüsünün quzusunda hətta gözü yoxdur, o millətə biz təslim olmalıydık, biz onu uduzmalıydık. Biz sabah Azərbaycanın gələcəyinə o cür halallıqla getməliyik. Və mən bunu 10 il fikirləşirəm, bəylər, bir yerdə olmağınız eşq olsun, bir yerdə vurmağınız eşq olsun, bu birliyə eşq olsun. Amma mən istəmirəm bu birliyə ancaq sağlıqlarda, masalarda olsun. Mən istəyirəm bu birliyə həyatda olsun. Bu birlik bizim əməlimizdə olsun, işimizdə olsun. Mən Əbül Fəz bəyi çox istəyirəm, amma onun haqqında bugün hər kəs çox sağ olunlar deyirlər. Mən heç nə demək istəmirəm.
kifayet kadar söz değildi ama ben istiyorum ki Abilfez Bey hakkında burada deyilenler küçede tersine deyilmesin. Burada deyilen sağlıklar mehbuatta ayrıcıl deyilmesin. Ne düşünülürse onu diyer, kişiyi biz. Ne yazılıksa ona emel ediyoruz. Ve bunu eylemezse Azerbaycan sabah hoşbaht olabilmez. Yalan sözlü 21. asır Türk esri olacak. Türk esri olmak için 21. asır bu gün iş görmeliyiz. Bir olmalıyız doğrudan da. 50 yere parçalanmış, onlarla siyasi partiyası olan, onlarla birbirini beğenmeyen gazeti olan, onlarla yere işleyen bir milletin hoşbaht olmağı hülyadır. Hülyadan el çeker. Ben birliğimizin şerefine istiyorum vaze kaldıran. Əsr birliğimizin, 88-ci ildəki birliğimizin, o vaxt cəhbənin Əbülfəz bəyi irəli bayraq kimi qaldırdığı dövrlərin birliğinin şərəfinə istəyirəm vadə qaldırın və istəyirəm doğrudan da indi biz bayraq kimi irəli qaldırdığımız adamların ətrafında birləşməyə bacaraq. Bağışlayın, bəlkə biraz əsəbi danışdım, biraz istəyirəm. Mən şairəm, mən yazıçıyam, siyasətçi olmaqla yanaşı, amma mən ömrüm boyu saxtakarlığa dözməmişəm və saxtakarlığı qəbul eləmirəm. Burada qəzetlərin biri Məhəmməd Peyğəmbər haqqında yazmışdı. Deyir ki, Məhəmməd Peyğəmbər bir mühüm döyüşə gedəndə onun 8 nəfər əsgəri əsir düşür. Amma düşmən bunlara deyir ki, siz söz verin ki, gedib Məhəmməd Peyğəmbərlə çiğ-çinə vuruşmayacaqsınız, onda sizi azad edəcək. Buna söz verirlər, azad olunurlar təbii canşirində, amma gəlirlər Peyğəmbərə deyirlər ki, biz söz vermişik bu cür, amma gəlmişik, daha indi düşmən yoxdur, sənin yanında biz vuruşacaq. Məhəmməd Peyğəmbər deyir ki, ben dünyada ədalət yaymaq üçün yaranmış bir adamam. Getdiyim yolun təməlinə ədalətsizlik qoya bilmərəm, haqsızlık qoya bilmərəm. Biz getdiyimiz yolun təməlinə haqq qoymalıyıq, düzgünlük qoymalıyıq, hər kəsin öz haqqı verilməlidir. Hər şey öz adı ilə deyilməlidir. Bu cür olmasa gələcəyimiz yoxdur. Mən bu şərəfə vadə qaldırıram, eşq olsun burada oturan, haqqa güvənən, haqqa söykənən, haqqı deyən və haqqa tapınan kişilərə. Sağ olun. Hırdaca qayıq. Milyonlar dərdini daşıyan ürək. Dünya nə haldadır, biz nə haldayız? Qanmaza gül düşür, bizə daş kəsək. Elə ki, təkləndik, fikrimiz azır. Allah, özün qoru dostlarımızı. Çörək imtiyazı, qayğı savaşı, çörək də təmənna, salam da minnət. Vuruşu əyləncə, kini göz yaşı, qibət dərmanı olubsa millət. Düşmən talıyı səhər varımızı, Allah. Özün qoru dostlarımızı. Zaman ayırmırsan, haqsan, haqsan. Könlümü zamana bəsliyə açın. Hətta düzlüyün də dəyəri yoxsa, bu quldur dünyadan həyana qaçın. Gözümdə kömülər arzu burazım. Allah, özün qoru dostlarımızı. Gizli baxışlarda xəncər hökmü var. Aramsız sızladır kürəyimizi. Baş alıb gedirsə ayaq tutanlar, demək buzu yoxmuş çörəyimizin, 5-10 boz sərçə var, pozulmaz yazı. Allah, özün qoru dostlarımızı, sel də kömək buz, ağac da, daş da, birliyi sən özün insana yazdın, sən də yarısaydın dostdan, yoldaşdan, şeytanın əlində əsir olmazdın, dostlarsız acizik, dostlarsız yazıq. Allah, özüm qoru dostlarımızı. Mən bütün dostlarımızın şərəfinə badə qaldırıram. Heykəlini gətirmişəm. Təəssüf ki, Azərbaycan heç nəyin sahibi deyil. Heç bir şeydə biz demirik ki, bu mənim hamıdan artıq haqqımdır. Biz at üstündə yaşamış bir millətik, atın da bizdən gözəl sahibləri var və cızdırda, yarışda bizdən dərdik edənləri var. Qarabağ atları da yoxdur, məhv olub gedir. Amma mən bunu bir Qarabağ atının simvolu kimi də verirəm və istəyirəm ki, o buna baxanda həmsə fikirləşsin ki, Qarabağ atı ilə, dağları ilə bizim əlimizdə deyil. Yoxdur Qarabağ, biz onu geri qaytarmalıyıq. Mən bilsəm bugün Nəcəf bəyin dağ günüdür, bu atdan
birini de getirirdim. Çünkü eyni şekilde bu atı binmeye hem de bir Necef Bey'in hakkı var. O kadar yakın dostlar ki bilirim ki, inanırım ki Qarabağ'a gedende tereyleşip gedecekler. Sağ olun.